Arazı ayırdılar, qan ilə doyurdular. Biz sizdən ayrılmazdıq, zor ilə ayırdılar. Əsrlər öncə Azərbaycan iki hissəyə bölən Araz çayı və bu çayın üzərində su olan tarixi Xudafərin körpüsü. Qarabağda ən çox gördüyüm və görmək istədiyim tarixi məkanlardan biri də məhz Xudafərin körpüsüydü. Çox şükürlər olsun ki, bu günləri əskərlərimizin süzəyəti sayəsində bu körpünü görmək də bizə nəsib oldu. Biz xoşbəxt bir nəsibdir ki, bu günləri bu cür tarixi məkanlarımızı ziyarət etməliyik. Xudafərin körpüsü, kim bilir, bəlkə də hər daşında nə qədər qan yaddaşısı yazılıb, hər tarixi nə qədər faciələrə, əzablara və əziyyətlərə şahidliyə edib. Bugün biz gəldik, Xudafərinə gəldik, isti bir qucaqla, isti bir nəfəslə gəldik. Uzun illərin ayrılığından sonra nəhayət ki, Xudafərinə qovuşduq və Xudafərin də bizə qovuşduq. Yeni bir dönəm, yeni bir vaxt və yeni bir gələcək üçün. Bu da